Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Bakı evi restoranında kütləvi dava olub. Xəbər verir ki, Moskvanın Bakinski Domik restoranında dava düşüb, nəticədə Ermənistan vətəndaşları bıçaqlanıb. Moskovski Komsomolitsin məlumatına görə hadisə bazar günü gecə Rusakovskaya küçəsində baş verib. Gecə saat 03:30 radələrində Bakovski restoranının yaxınlığında vətəndaşlar arasında münaqişə başlayıb və nəticədə bıçaqlı davaya çevrilib. Nəticədə ikisi 30 yaşlı əkiz qardaş olan 3 Ermənistan vətəndaşı ağır yaralanıb. Onlardan biri ertəsi gün xəstəxana dünyasını dəyişib, ikincisi mədə yarası ilə xəstəxanaya yerləşdirilib. Üçüncü yaralı da döş qəfəsi yarası ilə xəstəxanaya aparılıb. Cinayəti törətməkdə şübhəli bilinən Qafqaz əsilli 25-30 yaşlarında olan kişi axtarışa verilib. Münaqişənin səbəbləri araşdırılır.